Atatürk, ruhunuz şad olsun. Milletimizin azadlığı, müstəqilliyi uğrunda, torpaqlarımız uğrunda, canlarını qurban vermiş Azəri, Türk fədailəri, ruhunuz şad olsun. Azərbaycan, Türkiyə uğurluqla yox, halallıqla, öz təbii sərvətləri ilə inkişaf edib irəliləyir. Bütün Türk dünyası bununla fəxr edir və tutduğu bu mövqe ilə Türk dünyası bütün dünyaya nümunədir. Bütün Türk dünyasına demək istəyirəm ki, başınız uca olsun. Türk dünyasına qürur, qəhrəmanlıq, müqəddəslik, haqqını tələb etməklə barışlar yaraşır, savaşlar yox. Bu yoldan dönməyin, uğur həmişə qarşınızda olacaq. Haqq nazilər üzülməz. Yaşasın döyünən ürəyimiz, düşünən beynimiz, bütün Azərbaycan xalqının başı üzərində, arxasında sipər kimi dayanan basılmaz, əzəmətli, dağlıq Qarabağ.